Tofiq, Tofiq, o bir həddə nə it var, nə qalıqçı, gedək. Gedək. Deyirdin it yoxdur, qaralçı yoxdur. Polislər hardan çıxdı? Nə bilim, yəqin mühafizə polislərdir. Mühafizə polisləri kimdir? Mühafizə polisi daşınmaz əmlakın etibarlı mühafizəsidir. Parolla danışırsınız? Danışırsınız, yəni o tərəfdən səs gəlir. Yox, təcrübə yoxdur. Yəni prosta danışırsınız. Biz sonra üstünə vuracağıq biz onları. Ki, biz, nə biləyim, o parollarımız necədir? Flankes, flankes mənşə edirəm. Biz flan sahəyə signal gəlib bizə, getdik uzaq.
Bunlar da tanıyor. Sonra gidecek yıllar için.